AI95 markalı benzinin qiyməti 15 qəpik artıb 1 manat 40 qəpik olub. Qeyd edək ki, AI95 və AI98 benzin növlərinin qiyməti dövlət tərəfindən tənzimlənmir. Onlar ithal olunur və qiyməti dünya bazarından asılı olaraq dəyişir. Məsələn, pandemiyaya qədər 95 markalı benzin 1 manat 50 qəpik idi. Sonra düşdü 1 manat 10 qəpiyə. İndi isə qalxıb 1 manat 40 qəpik olub. Azərbaycanda istehsal olunan 92 markalı benzin və dizel yanacaqlarının qiyməti dəyişməyib.